الرحيم يا أيها الناس إنا خلقناهم من ذكر وأنثى وجعلناهم شعوبا وقبائل لتعارفوا إن أكرمكم عند الله أتقاكم صدق الله العلي العظيم أما بعد عزيز ومحترم زوارلار الله زيارتlerimizi قبول etsin inşallah Allah bizi bu ziyaretleri ahırlı ziyaret karar vermesin Allah bizi Ahl-i Beyt kapısından naumid kaybetmesin inşallah. Allah-u Teala Kur'an-ı Kerim'de buyuruyor ki Ey insanlar Ya eyyuhen nas İnna halaknahum min zekerin ve unsa Biz sizi bir kişi ve bir kadından yarattık. Sizi xalqlara və millətlərə ayırdıq ki, niyə bir-birinizi tanıyasınız? Lita'arifi. Salavat zikirliyim. Allahümme sallallahu aleyhi ve sellem. Demək, Allah-u Teala Quranda 6236 ayə göndərib. Bu 6236 ayədə bir neçə cür xitablar buyurub. Məsələn, buyurub ki, Ya əyyuhəl kəfirun, ey kafirlər. Yaxud buyurub ki, Ya əyyuhəl-ləzinə əmanu, ey iman əhli. Yaxud buyurub ki, Ya bəni Adəm, ey Adəm övladı. Amma, bayaq dediyim ayədə, Yəni, bu ayələr xüsusiyə şamil olur. Yəni, xüsusi insanlara şamil olur. Müminlərə, kafirlərə, yaxud Allahın nəzərə tutduğu şəxslərə. Amma bu ayədə ümumi insanlar nəzərə tutulur. Yəni, həm kafirlər, həm müminlər, həm fasiklər, həm namaz qılanlar, həm qeyri-namaz qılanlar hamısı orada nəzərə tutulur ki, Allah-u Teala buyuruyor ki, ey insanlar, biz sizi bir kişi və bir qadından yarattıq. Yəni, Allah-u Teala bunu deməkdə bir neçə yerdə deyib bunu. Amma məqsədi var, yəni bu ayədə bir dənə məqsəd var. Yəni, mən də o məqsədi istəyirəm izah edəyəm. Biz sizi bir kişi və bir qadından yarattıq. Sizi xalqlara və millətlərə ayırdıq. Məsələn, qara dəlillər, ağ dəlillər, nə bilim, rus dilində danışanlar, ingilis dilində danışanlar, adam hərdən fikirləşir ki, niyə Allah bunları yaradıb? Allah orada o ayədə vurgulayır. Dilli təarruf, bir-birinizi tanıyasınız, bir-birinizi biləsiniz kimsiniz. Məsələn, insanlar bir-birini tanıya bilsinlər. Ama bilirsiniz, də antropoloji dəlilə görə insanlar dəyişilir. Məsələn, Qıyıq gözlər var, məsələn, qara dərlilər var, ağ dərlilər var, bu yerə görə dəyişmədir. Allah-u Teala da deyir ki, biz bunları niyə elədik, bir-birizi tanıyasınız. Məqsədin məhəll-i şahid axırıncı ayənin kəlməsidir. İnnə əkrəməkum indəllah ətqaqum. Sizin ən dəyərliniz Allah yanında kimdir? Ən çox Allahdan qorxan. İndi Allahdan qorxmaqlığı istəyirəm izah eləyəm. Buna təqva deyirlər. Təqva. Təqva nədir? Neçədən Quran oxuyan var burada? Ərəb dilində Quran kimi oxuya bilir? Əlisi qaldı bunda. 1, 2, 3, 4, 5. 5 dənə adam oxuyur. 50 nəfərdən 5 nəfərin oxunması, yəni 1%. Siz oxuya bilirsiniz. Əslində, şəriyyətin hökmü var da, insan namaz qılırsa, namazın sözlərini öyrənməlidir. Bilmirsə, boynunda vəzifə vardır. Gəl, gedib öyrənə. Quranda bir dənə kəlmə var. Təcvid oxuyanlar bilirlər. Təcvid dərsində bu keçilir. Vəqf. Vəqf nədir? Vəqf nədir? Vəqf. Dayanmaq və durmaq. Vəqf, məsələn, ərəblər istəsələr, birinə desələr, dur, deyə ləqif.
deyirəm sənə dur, deyirəm qif. Təqva da həmin oradandır. Təqva saxlamağa deyilir, saxlamaq. Yəni, bir dəfə özünü günahdan saxlayarsa, ona deyərlər, nə təqvalı. İndi baxın. Allah deyir ki, sizin Allah yanında ən dəyərliniz, ən çox Allahdan qorxanınız, yəni təqvalınızdır. İndi təqvalı kimdir? Təqvalı özünü günahdan qoruyan. İndi bir dəfə özünü günahdan qorur. Bir dəfə özün günahdan qoruyur, bir dəfə özün günahdan qoruya bilmir. Görürsən, bu təqvalıdır, yoxsa təqvalı deyil. Məsələn, bir dəfə qeybət eləyir, bir dəfə də özün qeybətdən qoruyur. Bir dəfə qeybət dinləyir, bir dəfə də özün qeybət dinləməkdən çəkindirir. Yəni, bu günah buna... Bir sıra gəlir, bir vaxtlar gəlir. Yəni, təqva sifətini həmişə əldə eləyə bilmir. Və təqvalı deyərlər, deyir, yox. Təqvalı kimə deyilir? İmanlı kimə deyilir? Məsələn, bizim dilimizdə var da bu söz. Deyirik, məsələn, filan kəs imanlıdır. Bu sözləri biz işlədirik altımızda. Filan kəs təvazukar qardaşdır. Filan kəs təqvalı filanidir. Bu sözləri deyirik biz. Salavat zikirləyim, o cadan. Allahümə səllə əla.